وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا Bənzir, İslamdan ə, əvvəl və İslamın əvvəllərində içki içmək var idi. və içki mərhələlərə qadağan oldu. Nə vaxt ki artıq o iman möminlərin qəlbinə girdi, çünki möminlər içkini o zaman insanlar içkini sevirdilər. Gəlbin sevdiği, xoşladığı bir şey idi. Birdən-birə şəriətin də hikmətindəndir ki, birdən-birə onu qadağan etmədi. O təvhid, o iman qəlblərdə bərqərar olduqdan sonra, artıq Allahdan başqasını istəmədikdən sonra Allah subhanə və təala içkini nə ilədi? Axırıncı ayə nazil etdi ki, içkidir ə e, bütlərdir, faloqlarıdır, qumardır, şeytan əməlindən olan necəs bir şeydir, ondan uzaq durun.